Baxmayaraq ki, prosesdə çoxlu qanun pozuntuları olub, amma buna baxmayaraq proses bütövlükdə Nardaran işinin quranma olduğunu sübut eləyib. İndi əvvəllər prosesdə daha çox ifşa olunurdu hakimiyyət, ona görə də indi işi sürətləndiriblər. Hal şahidlərini işə dəvət eləməkdən imtina elədilər. Ekspertizanın göndərilmiş sənədləri təzədən məhkəmədə tədqiq eləmədilər. Müdafiə tərəfinin şahidlərini dəvət eləmədilər. Bütövlükdə böyük prosessual pozuntularla keçir proses, amma hər bir halda baş verənlər də kifayətdir ki, prosesin saxta olduğu sübut olunsun. Vəkillər çox yaxşı çıxışlar eləyirlər. Çox yaxşı olardı ki, mətbuat az iştirak eləyir, vəkilləri danışdırasız, ölkə ictimaiyyəti vəkillərin hüquqi qiyməti ilə tanış olsun. Çünki vəkillər məhz hüquqi cəhətdən tam əsaslandırırlar prosesin saxta olduğunu. Ona görə hesab edirəm ki, hökumət üçün kifayət qədər çətinlik var bu prosesdə. Bir tərəfdən artıq işi görüblər, ittiham irəli sürüblər, geriyə qayıda bilmirlər. O biri tərəfdən isə prosesin aparılması onları daha da ifşa eləyir. Xüsusilə hakimiyyətin işgəncə mexanizmi tam ifşa olunub bu prosesdə. Və ona görə də indi çalışırlar ki, tez prosesi başa çatdırsınlar. Bax, bu saat tələsiklikdir. Çalışırlar ki, bu gün olmasa da növbəti cəlsə qutarsınlar prosesi. Çünki proses uzandıqca bumerang effekti ilə hakimiyyət özü ifşa olunur. Ona görə də hesab edirəm ki, Azərbaycan ictimaiyyəti qiymətli məlumat aldı bu prosesdən. İlkin mərhələdə Nardaranda hadisələr baş verəndə xeyli adamı çaşdırmışdılar. Xüsusilə polislərin ölümü ilə əlaqədar olaraq xeyli insanda tərəddüd yaranmışdı nə baş verib. Amma indi məhkəmə prosesinin gedişində artıq məsələ aydınlaşıb və hətta ittiham tərəfi özü də etiraf eləyib ki, indi mühakimə olunan adamlarla o öldürülən polislərin arasında bir əlaqə yoxdur. Yəni, o polisləri bu adamlar öldürməyiblər. Hətta bunu hökumət özü də bunu təsdiq eləyir. Yəni, o dərəcədə iş ifşa olunub artıq. Ona görə də hesab eləyirəm ki, nə qədər yaratmaz olsa da yenə məhkəmədir də öz işini gördü. Nəticədə siyasi sifariş yerinə yetirilsə də, amma hər halda orada ittiham olunan şəxslər danışdılar, onların vəkilləri danışdılar. Dəvət olunan şahidlərə suallar verildi, hər şey çıxdı ortalığa və prosesdə iştirak edən adamlar üçün artıq hər şey aydındır ki, sadəcə namaz vaxtı adamlara qarşı baskın təşkil olunub, şov təşkil olunub və bundan istifadə eləyərək bir qrup inanclı insan və onlara da əlavə eləyiblər Xalq Cəbhəsinin sədri müavini Fuad Qəhrəmanlını, bu işə ümumiyyətlə aidiyyəti olmayan bir adamı və uzun müddətə çalışırlar azadlıqdan məhrum etsinlər. Elə vəkillər o məsələni qoydular ortalığa ki, indi vəkillərin çıxışında o məsələ qoyulur ki, bir halda ki, etiraf edirsiniz ki, bax, burada mühakimə olunan 18 adamın heç birinin o polislərin öldürülməsində iştirakı yoxdur. Bəs bu adamlara niyə qəsdən adam öldürmək ilə ittiham irəli sürürsünüz? Kimi öldürüblər bunlar? Deməli, bu adamların hamısına qəsdən adam öldürmə ittihamı irəli sürülüb, amma ölən adam yoxdur ortalığa. Deyirlər, kimi öldürüb bu adamlar? O iki nəfərdirsə, onları bunlar öldürməyib. Deməli, bax, görürsünüz ki, ifşa dalıcan gəlir. Ona görə də mətbuat yaxşı olar ki, bütün prosesi izləsin, vəkilləri çox danışdırmaq lazımdır. Çünki ölkə üçün maraqlı bir prosesdir bu proses. Böyük bir təbəqəni, bir təşkilatı, faktiki bu prosesdən istifadə edib məhv eləmək istəyirlər. Talih Bağırzadə kimi bir ictimai siyasi xadimi ömürlü həbs eləmək istəyirlər. Ona görə də bu prosesi açmaq, ifşa eləmək hər bir Azərbaycanın sabahını düşünən insan üçün, hüququn aliliyini düşünən insan üçün vacibdir.